Çox sağ olun, hörmətli xanım sədər, hörmətli baş nazir və hökumət üzvləri. Bu gün biz Azərbaycan tarixinin ən böyük büdcəsini müzakirə edirik. Ali Başkomandan cənab İlham Əliyevin rəhbərliyi ilə 200 illik işğaldan azad edilən Qarabağda son 1 il ərzində təkeçirilən böyük miqyaslı quruculuq layihələri hesab edirəm ki, Azərbaycan iqtisadiyyatının gücratını göstərir. Bu sürətli inkişaf nəinki Qarabağ, digər rayonlarda da həyata keçirilir. Son 1 il ərzində cənab prezident Qarabağdan əlavə digər iqtisadi zonalarda və Bakı şəhərində açılışlarda iştirak edir. Bütün sosial layihələr uğurla davam etdirilir. Bu onu bir daha göstərir ki, Azərbaycan iqtisadiyyatı dayanıqlıdır və inklüzivdir. 2022-25-ci illər üzrə sosial-iqtisadi inkişafın milli prioritetləri aydındır, qarşıdan gələn çağırışlara adekvatdır. Və bu baxımdan da cənab prezidentə təşəkkür edirik ki, müharibədən çıxmış qəlib ölkəmizin güclü iqtisadiyyatı var. Ona görə də büdcənin lehinə səs verəcəm, dəstəkləyəcəm. İkincisi, son bir lərzində təmsil etdiyim Sabirabad rayonunun inkişafı naminə hökumət üzvləri ilə də səmərəli əməkdaşlığımız olub. Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri Rəşad müəllim kənd cəmaatı və bizim müraciətimizi nəzərə alaraq, hazırda bir neçə rayonlarda, o cümlədən Sabirabadın 14 kəndinə internet xətləri çəkilir. Təhsil Naziri Əmin müəllimə təşəkkür edirəm, çünki Sabirabad rayonunun təhsilin inkişafı, məktəb infrastrukturunun yaxşılaşdırılması, o cümlədən şəhid ailə üzvlərinin məktəblərdə işlə təmin olunması istiqamətində effektiv kommunikasiya imkanları və əməkdaşlığımız mövcuddur. Əziz hökumət üzvləri, son bir il ərzində dairəmdə olan 26 kənddə gəzərək keçirmişəm. Kənd cəmiyyətini narahat edən məsələlərlə bağlı Aliyyət Dövlət Qurumlarına deputat sorğusu göndərmişəm. Və sizlərin də məlumatı var. Bu gün isə konseptual olaraq bir neçə məsələni elə kənd cəmiyyəti adından sizlərin diqqətininə çatdıracağam. Dairəmdə olan Qaraqaşlı, Yenikənd, Şürkəndi, Qəzli, Kovlar, Qaralı kəndlərinin elektrik təsərrüfatında ciddi problem var. Rayonda bir az yağış yağan kimi külək əsəndə ki işıqlar sönür. Naqillər köhnədir, bəzi dirəklər tam qəzalı vəziyyətdədir. Elektriyin gün ərzində bir neçə dəfə kəsilməsindən isə sakinlər daha çox əziyyət çəkirlər. Hökumət üzvlərinə xahiş edirəm ki, ən azı hər il bir neçə kənd üçün lazimi büdcəni növbəti ildə nəzərə alsınlar. Sabirabad şəhər daxili yollar, o cümlədən kəndlər arası yolların vəziyyəti yaxşı deyil. Həmin yolların mərhələli formada təmirilə yerli cəmiyyətin də iştiraki ilə birgə müvafiq icra icra hakimət orqanı tərəfindən yol xəritəsi hazırlanmalı və müvafiq büdcə təmin edilməlidir. Rayonun digər problemi məşğulluqla bağlıdır. Hazırda Sabirabadda rəsmi statistika əsasən 5700 nəfər işsiz var. Qeyri-rəsmi statistika isə 10 minə yaxındır. Aydın məsələdir ki, dövlət bir rayonda bu qədər iş yeri təmin edə bilməz. Bu dövlətin öhdəliyi deyil. Bu istiqamətdə isə peşə hazırlığını ən effektiv üsullar, üsullardan birini hesab edirəm. Məşğulluq agentliyi tərəfindən peşə hazırlığı ilə bağlı innovativ təşəbbüslər var, lakin bu təşəbbüslər daha çox Bakı sakinlərinin üzünə çatandır. Həmin proqramların regionlarda tətbiqi üçün müzakirələr aparılmalıdır. Yeni iş yerlərinin yaradılması üçün müvafiq dövlət qurumları tərəfindən proaktiv yanaşma göstərilməlidir. Bu il Sabirabadda 37 nəfər 500-700 bal arası nəticə göstərib. Keçən il soncu sırada olan Sabirabad bu il 73 rayon arasında 25-ci yerdədir. Bu çox yaxşı nəticədir, çünki ə keçən nəzərə alaraq lakin çox təəssüf ki məktəb məzunlarının 47 faizi yəni yarısı ali təhsil müəssəələrinin qəbul imtahanlarında iştirak edə bilmirlər, imtahan ediblər. Bunun əsas bir səbəbi var ki, bilirsiniz, universitetlərin əksəriyyəti Bakıdadır və kəf cəmiatının uşaqlarını Bakıda oxumağa göndərmək nə pulun nə də şəraiti var. Sabirabad rayonunun Aqrar rayonu olduğunu, bir neçə rayon üçün mərkəz rayon rolunu oynadığını nəzərə alaraq Sabirabadda Aqrar Universitetinin filialının yaradılmasına ehtiyac var. Sabirabadda Aqra universitetinin yaradılması təkcə təhsil inkişafı deyil, həm də rayonda gəncləri radikal meyllərdən, pis vərdişlərdən qoruya bilər, hətta erkən nikahların qarşısını ala bilər. Çünki təhsil prosesindən keçən hər bir gəncin mənfi əvəllərə qarşı təfəkkürü formalaşır. Onlar axır evvel həyatda öz yerlərini tapırlar. Və hesab edirəm ki, dövlət mənayefə baxımından bu vacibdir. Ona görə də müəyyən ixtisaslar üzrə Sabirabadda Aqrar Universitetinin filialı yaradılə bilər və xahiş edirəm bu barədə düşünəsiz. Çox sağ olun.